Salam əziz dostlar, bugün sizə Red Hat Enterprise Linux 8.5 versiyasının yazılmasını nümayiş etdirəcəm. Bunun üçün Linux distributiv olan flash kartı taxaraq boot menyudan daxil oluruq və Install Red Hat Enterprise Linux 8.5 üzərində Enter düyməsini basaraq bir qədər gözləməliyik. Lazımı fayllar yüklənir. Və bütün zəruri fayllar yüklənəndən sonra dil seçimi edirik. Red Hat Linux serverinin dilini seçirik, yəni İngilis dili, hal-hazırda gördüyünüz kimi və Continue basırıq. Növbəti pəncərədə bir neçə menyuda seçənəklər var. Oradan keyboard seçirik. Və burada İngilis dili avtomatik olaraq əlavə olunur. Ondan sonra biz Azərbaycan dilini seçmək üçün AZ, yəni AZ yazaraq burada ya Kiril ya Latin əlifbasını seçmək üçün seçirik Azərbaycanı, yəni və dan basırıq. Ondan sonra Installation Destination seçirik. Mövcud olan diski seçirik. Əgər seçilməyibsə üzərində yəni basarıq mouse'la və Custom seçərək dan basırıq. Yəni avtomatik də qoymaq olar, amma yəni Red Hat'ın tələbinə görə belə daha məsləhətlidir. Custom dan basandan sonra burada açılan pəncərədə üstəgəl işarəsini basaraq boot seçirik və onun üçün 500 megabayt, yəni 500 M yazanda megabayt deməkdir. 500 megabayt ayırırıq. Sonra isə təkcə slash, yəni ki əsas qovluq, baş qovluq, yəni əsas qovluq seçirik və ona 10 GB yer ayırırıq mövcud olan 20 GB-ımızdan. Yəni 10 GB yazaraq, bu gigabayt deməkdir, 10 GB. Və swap bölümü də əlavə edirik bura. Ona da 1024 M yazaraq, yəni ki 1024 megabayt ayırırıq. Swap əsas onun üçün gərəkir ki, yəni sizin operativ yaddaş bitdikdə o zaman o əlavə köməkçi kimi yaddaşdır proqramların açılması üçün. Və dan basdıqdan sonra accept change edirik. Üzərində basaraq yenə qaydırıq menyu bölməsinə. Oradan Network and Host seçirik. Mövcud olan bizim Ethernet kontrolleri 10 basaraq üzərində aktiv hala keçirdirik və yenə dan basırıq. Ondan sonra deməli Time and Date seçirik. Yəni burada biz zonanı veririk və şəhəri seçirik. Yəni vaxt zonası, zaman zonası seçirik burada. NTP serverimiz mövcud olmadığı üçün network time'ı off edirik, yəni söndürürük və dan basırıq.
Bundan sonra yenə biz əsas menyuya qayıdırıq və Software Selection seçirik. Avtomatik olaraq Server with GUI qalır və biz burada lazım olan software'dan bizə, yəni serverdə istifadə olunan software'dan nə lazımdırsa onu seçirik. Məsələn, mən belə deyim, server üçün Performance Tools seçəcəm. Diagnostika əməliyyatları üçün və yenidən əsas menyuya qayıdıb Security Policy seçirik və orada əmin olmalıyıq ki, Apply Security Policies, yəni on, yəni aktiv vəziyyətdədir. Və bundan sonra biz deməli root password seçirik. Root password menyusunda, yəni əsas user, administrator belə deyək, əsas onun şifrəsini seçirik və təsdiqini yazırıq. Və bizə yazdıqda ki, weak, yəni zəif şifrədir, biz onu təsdiq eləyə bilərik yenə də. Yəni götürür o şifrəni 2 dəfə done basdıqda. Və sonradan user creation edirik, yəni yeni istifadəçi yaradırıq. Full name, məsələn mən öz adımı yazıram, Cəmil. Avtomatik olaraq username də özü avtomatik yazılır, amma istəsəz nəsə başqa bir şey yazmaq olar. Və mən öz username-mi make this user administrator, yəni administrator edirəm öz userimi və bunun üçün şifrə fikirləşib yazıram və şifrəni bir daha təsdiqləyirəm. Yenə də weak yazır, amma yenə siz istəsəz təsdiqləyirsiniz, 2 dəfə done basırsınız və bu şifrə təsdiqlənir. Və yekun olaraq Begin Installation basaraq deməli Linux Red Hat Enterprise sisteminin yazılmasını gözləyirik. Müəyyən bir vaxt keçdikcə, yəni az vaxt keçmir, uzun bir müddət keçir. Ona görə də mən videonu sürətləndirirəm burada. Və complete yazıldıqda reboot system basırıq üzərində. Bundan sonra kompüter restart olunacaq, yəni sönüb yanır. Yenə bir müddət keçir və Red Hat Enterprise Linux 2 dənə siyahı gəlir menüdə. Vaxt keçdikcə özü də avtomatik üzərində qalsa, yəni açılır və ya özümüz enter basa bilərik üzərində. Və açılan pəncərədə License Information bura daxil olub. Burada I accept the license agreement seçirik. Yəni biz razıyıq bütün verilən lisenziya tapşırıqları ilə və done basırıq. Və sistem bölümündə Subscription Manager basırıq. Burada Next basaraq qeydiyyatda olduğumuz mövcud olan login və passwordumuzu qeyd edirik. Yəni Red Hat rəsmi saytında olan, rəsmi səhifəsində olan. Və register basırıq. Müəyyən bir vaxt yenə gözləyirik. Qeydiyyata alınsın və attach basırıq.
Yəni bizim hesabımız bərkilidir. Red Hat hal-hazırda yazılan Red Hat Enterprise Linux 8.5 əməliyyat sisteminə və bununla bizə update'lar, yəni yeniləmələr gələndə biz rahatlıqla onları yükləyə bilərik. Dan basırıq. Və sonda Finish Configuration üzərində basaraq bir qədər gözləyirik. Və budur, bizim istifadəçi, yaratdığımız istifadəçi adı gəlir. Mən öz şifrəmi yazıram hal-hazırda. İstifadəçi şifrəmi daxil etdikdən sonra sign in, yəni daxil ol üzərində basıram. Yeni əməliyyat sistemimiz Red Hat Enterprise Linux 8.5 versiyası hal-hazırda, yəni kompüterimize uğurla yazıldı və budur. Gördüyünüz, yəni menü burada ingilis dilində, yəni seçib, yəni siz hansı dildə istəyirsiniz, yəni seçə bilərsiniz. Seçib next basıb və keyboard yəni seçirik. Yenə də ingilis dilində. Location service söndürə bilərsiniz. Yəni mən söndürürəm adətən, yəni bizim yerimizi müəyyən edən bir belə deyim proqramdır daxilində. Burada skip basırsınız və start using Red Hat Enterprise Linux və budur, hazırdır sistem. Təşəkkür edirəm baxdığınız üçün, vaxt ayırdığınız üçün. Əgər bəyəndinizsə like basıb və abunə olun, zəhmət olmasa. Təşəkkür edirəm bir daha.